Hoşkedem Hidayet kızı Telman'ı hara apardı. O sihir gördüğünüz bu balaca evdedir. Bu adam korkurdu oraya geçmeye. 36 yıl evvel onun anasının başına gelen o dehşet. Hayatta bunlar ders olacak Hoşkedem Han. Onun hayatı darmadağın oldu. Orada onu içirdim. Gah öz bucağında, gah da beşiğdə, mənə şirin şirin laylay çalanım ana. Az sonra sen aktarırım da. Evde senin anan yaşayır. Öldüğünü sana hemen ana burada yaşayır. Bak oradadır, görürsen. Bakmayın güldüğüme, dokunmayın ağlarım. Çaresizim içime akar tüm boşluğa salmışım, kendime el olmuşum, dokunmayın ağlarım. Anam olsaydı. Elinimi. Elinimi. Allah kurban olsun. Suratıma beni ince ölürüm yar görmeyince. Suratıma beni ince ölürüm yar. Kurban olsun ya Rabbim. Herkes seni gördüm. İnanmırdım. Evet edirmişsem yüzden de ben şoka düşmüştüm. Hoşgeldin hanım. Kurban olun size. Gelen yollarınıza kurban olun. Bunu bana kavuşturdunuz getireyim. Çok teşekkür ederim size. Kurban olun. Allah sizden razı olsun. Sizin veriliş olmasaydı ben buna kavuşabilmezdim hiç var. Başımdan bir gün gibi boynu büküp kalan yârim diken. Bir kez sana bağlanmışım ben kendimi, ey unutmuşum, ey aşkın ide kahrolmuşum sevdan beni küleyledi aşkın ide. Oğlum tapısı kurban diyeyim, kurban keseceğim. 36 yıldan sonra doğum gününde Telman'ın bu kurban kesilir.
Ne güzel bir görüntüdü, öyle değil. Çok güzel bir görüntüdü. Ana ile balanın 36 ilden sonra kavuştuğu an. Hiçbir ana övlat dağıyla dağlanmasın. Rəbbim analara, ailələrə xeyirli övladlar, bax bu cür xeyirli övladlar nəsib etsin və hər zaman xoş gedəm nə deyir? Deyir ki, sevdiklərinizin əlindən elə sıx-sıx tutun ki, bir gün itirməyəsiniz. Sevdiklərinizin əlindən elə sıx-sıx tutun ki, bir gün acı-acı göz yaşları tökərək, sən axtarıram deyib, sən axtarıma gəlməyəsiniz. Qoruyun sevdiklərinizi. Allah'a emanet. Görüşürük inşallah. İllər sonra Sevda üzünü görmədiyi anasının axtarışına çıxdı. Mən öz anamı istəyirəm, anam gəlsin. O qadın hardan və hansı vəziyyətdə tapıldı? Sevdə anasını qəbul edəcəyimi? O ana desə ki, gəl yanıma, gedəcəksən? Niyə istəmirəm ki? Az sonra sən axtarıram da. Sevda illərdir. Ögey ana tərəfindən baxılır və mikrofonu götür. Sevdanın xatırlatması varmı? İzləyək. Səni atıb gedən bir valideyn üçün göz yaşı dökürsən, ha? 24 ildən sonra bildim. Evdə sənə tapdım, elə bildim. Mən övladlarım atmam üçün. Sənəddə nə yazılmışdı? Deyir, baxa bilməmişəm. Daha yemək verə bilməmişəm ki, yəni ac qalmasın deyə. Adı nə idi o qadın? Mən Aynur bilirdim. Aynur? Bəli. Elə deyiblər mənə. Evdən dedilər ki, həqiqətən də mənim xalam dedi ki, niyə xalan qaçır? Niyə xalan həqiqətləri gizlədir? Bilmirəm, demirlər heç nə mənə. Var mı evladın? İki şahım var. Atarsam onları? Yox. Nicatım, mənim heç kimim yoxdur deyə. Ən çox istəyirəm anamla atam tapılsın. Bacı, qardaş istəyərəm mən çox. Uşaqların hardadır? Uşaqlarım qaynanamda. Uşaqlara sən baxmırsan? Xeyr. Gördünüz, mən dedim ki, sizə bir şeylər var. Sevda. Məhkəmə olandan sonra ona verildi. Əvvəl məndə idi. Sevda, sən anasız böyümüsən. Qız il mən qızıma baxmışam, xoşgədəm xanım. Ondan sonra ata gəldi ki, uşağımı görmək istəyirəm. Apardı, özümü də aparmışdı. Sonra uşaqları mənə vermədilər. İndi get elə onun yanında, ailə qurmamısan, heç nə yəni. Mən öz anamı istəyirəm, anam gəlsin. Mən ayrı yaşamaq istəyirəm. Əgər əl il arabasında fiziki küsurlu bir qadın gəlsə qarşına, desə ki, mən sənin ananam, qəbul eləyəcəksən? Eləyərəm. Hə? Eləyərəm. Eləyəcəksən? Bəli. Bütün ömrünü, həyatını o qadına həsr edəcəksən? Yanında olaram. Yanında olarsan. Sevda. Mən bilirəm sən ananı necə təsəvvür edirsən, çünki xatırlayıram. Mənim anam mənə oxşuyur, sarışındır, uzun boyludur. Nə vaxt heç onunla yuxularında rastlaşdın mı? Yox. Amma indi rastlaşacaq. Bizə tulluyub. Mən çox maraqlıdır, niyə tulluyubdur? Sənə xəbərim var.
İllər sonra Sevda üzünü görmədiyi anasının axtarışına çıxdı. Mən öz anamı istəyirəm, anam gəlsin. O qadın hardan və hansı vəziyyətdə tapıldı? Sevda anasını qəbul edəcəyimi? O ana desə ki, gəl yanıma, gedəcəksən? Niyə istəmirəm ki? Az sonra sən axtarıram da. Təşəkkür edim sponsorlarımıza. Varikoza qarşı Proven krem gelə təşəkkür edirəm. İsrail alimləri icad edibdir və qeyd edeyim ki, şişkinlik varsa ayağınızda, ağırlıq varsa, varikozdan əziyyət çəkirsinizsə, nə edəcəksiniz? İsrail alimlərinin icad etdiyi və bütün apteklərdə olan Proven krem geli əldə edə bilərsiniz. Şahda Quba Truskavets tibbi sanatoriyaya təşəkkür edirəm. Qeyd edeyim ki, artıq başqa ölkələrə, sanatoriyalara getməyə ehtiyacı yoxdur. Nə yesin Türkiyə, nə Kislovodskiyə, nə də Ukraynaya. Əzizlərim, Ukraynanın o belə deyək, möhtəşəm sanatoriyalarından birinin elə bilin ki, bir filialı Qubadadır. Gedirsiniz ora, yerlər də çox az qalıbdır. Bir duz otağı ki var, o otağı mən sizə izah edə bilmirəm ki, o regionda bir nömrədir. Bunu xüsusi olaraq vurğuluyuram. Xüsusilə də asma xəstəliyindən əziyyət çəkənlər, o koronadan sonraki o reabilitasiya dönəmi var. Mütləq gedin o sanatoriyaya, peşman olmayacaqsınız. Əlaqə nömrələrini mən qeyd edeyim. 051-205-0642 051-205-0642-də əlaqə nömrəsidir. Və bu şəkildə gördüyün, al bu şəkil. Sən ana axtarırsan, Sevda. Neçə yaşın var? 31 yaşım var. 31 ildir üzünü görmədiyin bir qadınla bağlı sənə xəbər verilir. Sevda, əlindəki o şəkil var, ha? Bilmək istəyirsən o kimdir? Bən. Sənin anandır. Sənin anandır. Sonra Sevda anası ilə onun acı həyatı ilə əsəmaşaçılar üz-üzə gəlir. Səni axtarıram da, izləyin. Ağrısı durulmaz. İstədim ki, gələsin iki gün. Düz 31 ildən sonra Sevda anası ilə üz-üzədir. Bilmək istəyirsən mi, anan hardadır? Bilmək istəyirsən. Çox çətindir, Sevda. Mən sənə, sənin həyatına, sənin yaşadıqlarına, o yazıq qadına üzülürəm. Buradayam. Sevdanın anası Səadət xanımın müalicə olunduğu xəstəxanada. Düz 31 ildən sonra Sevda anasını sən axtarramda tapdı. Onu atan anasını. Əslində, Sevda heç onunla üz-üzə də gəlmək istəmirdi bu xəstəxanada. Amma mənim təkidimdən sonra Sevda bugün anası ilə görüşəcəkdir. Bu xəstəxanada ana ilə bala üz-üzə gələcək. Təbii ki, ana heç nəyi xatırlamır. Təbii ki, ana bəlkə də 31 il əvvəl atdığı və ya əlindən alındığı Sevdanı tanımayacaqdır. Üstündən 31 il keçir. Nə az, nə çox. 31 il. 31 ildən sonra tanımadığı, bilmədiyi qızı Sevda onun görüşündədir.
istemez idim buralara düşsün. İnsan hiç istemez ki düşmeni belə bura düşsün. Günahlar olanda deyirsən ki, ay Allah, məni bağışla. Bir səhv də oldu. Heyf. Günah, görən günahı neymiş? Görən nə günah eləyibdir ki, o bura düşübdür. Neyinib görən? Səncə övladı atmaq günah deyil mi? Günahdır, əlbəttə ki, günahdır. Sənə elə gəlmirmi ki, 31 il əvvəl körpə bir qızcığazın atılması ən böyük günahdır? Əlbəttə ki, günahdır. Deyirsən, o günahın cavabıdır? Çox xeyir. Heç bir övlad arzulamaz ki, anası pis olsun. İmkan olduqca gəlib görmək istəyərəm. Anan üçün heç nə gətirməmsən? Çiçəklərdən dərmək istəyərəm. Sevda, qadınlar çiçək kimidir. Çiçəyə baxanda necə gözəlləşir, necə çiçəklər açır, qadın da elədir. Ona sevgi verəcəksənsə, ona huzur verəcəksənsə, o çiçək kimi açılacaq, çiçək kimi olacaqdır. Amma bir qadına əziyyət verərsənsə, zülüm verərsənsə, o da çiçəklər kimi quruyacaq. Bəli, düzdür. Sənin anan kim? Eşitdin dayın nə dedi? Bəli, eşitdim. Bilirdi ki, mən bura gələcəm iş. Bacısına gəlib iş. Baxmaq belə istəmədi üzünə. Bildin sən bura gələcəksin? Efirdən sonra danışdınız? Bəli, danışmışdım, amma heç nə demədi. Bilirdi bura gəldiyimi. Yəni elə dayınla efirdən sonra bütün əlaqələr kəsildi, hə? Biraz danışdıq, nömrəmi istədi, vermədim. Ki, bəs qohumlarımızdan var, səni görmək istəyir. Dedim, əgər görmək istəyir, gəlsin. Xalaların gəlmədi. Gəlsə belə istəmərəm. Seyyah oldum, gezdim qurbət səlləri. Soldurdum bahçəmdə açan gülləri. Anlatayım başa gelen halleri. Ölümden çok çektim beter ayrılık, ayrılık, ayrılık. Birazca gözde. Gedirəm ananı gətirəm. Görüm. 31 ildən sonra bəli. Ananla üz üzə gələcəksən bugün. Hı-hı. İlk dəfə ona toxunacaqsan. Bəli, qıcaqlayacağım. Həyəcanlısın. Bəli, həyəcanlıyım. Nə qədər desən də istəmirəm. Amma içində bir səs anandı deyir. Bəli. Bir ildən sonra ana ilə bala üz-üzə gəlir. Xoş gördük. Səadət, xoş gördük səni. Səadət, televizora baxırsan? Bəli, baxmışam. Səadət, sənin Sevda adında qızın olub. Xeyr, bacı, Sevdadın mənim evladım yoxdur, qadın alam olmayıbdır, eş vaxtı. Evladın heç yoxdur. Yalan deyə bilmərəm, avlada bilmərəm səni. Nə olub düzlamışımsa. Qohumlarım çoxdur, var, nə yoxdur, hamısı evində eşindədirlər. Bacılarını tanıyırsan? Bacım tanım, xəstə damısa. Adları nədir? Gülbahardır, xəstəyat, Gülbahar, Hümrətov Gülbahar. Gülbahar xəstəyatı? Xəstəyatı, bəli, ayağı dura bilmir. Görmək istəyərdin onları? Bəli. İstəyərdin onlarla görüşəsən? Nə bilmə, nə deyim? Gəlirlər yanına. Bəli.
Yanına gelirler. Gelip gediblər, he. Kardeşim gelipdi. Mesela başka bazı mal gelipdi. Gelip gediblər, çok gelip gediblər. 2 hafta geldi, 3 hafta geldi, 6 hafta gelmediler. Sen burada kalanda 2-3 hafta geldi. Hastalıkta gelsin, yeriye mi, gezen mi? Seadet, yani deyirsən hiç uşağın olmuyor. Yok. Ama şimdi ben seni bir nefer aparıram bir neferin yanına. Ha. Görüm hatırlayacaksan. Gedek. Yeteri. Gedek. Oraya gidek. Oraya. Gedeksin gidek daha, Nedim gidek. Bir tane kardeşi gelirdi, oradaki o vaxtlar. İndi yox, indi heç kim gəlmir. İndi siz baxırsınız. Bəli. Sizə də təşəkkür edirəm. Çox sağ ol, xoşqədəm xanım. Yaxınlar bax belə atır. Amma sizlər əziyyət çəkirsiniz. Sizlər öz yaxınlarınız kimi baxırsınız. Mən bu xəstəxananın bütün işçilərinə, bütün əməkdaşlarına, həkimlərimizə, baş həkiminizə, hər birinizə təşəkkür edirəm. Çox sağ olun, xoşqədəm xanım. Mən də sizə uzun ömür, can sağlığı arzulayıram. Sədəf, bax, o qız sənin qızındır, sevdadır. Atan əlindən alıb qoymuşdu o Gəncədə uşaq evinə. Bax, həmən qız buradadır. Mənim bacımdır. Bacımdır, bacım. Mən sənin qızınam, mənim bacımdır, bacımdır. Yox, mən sənin qızınam. Yox, sən mən bacımda olasın, anam yoxdur. Yox, anam yoxdur. Anam da olarım. Özüm də bədbaxtam, dünya xoşbaxt olur. Səni xoşbaxt edirəm. Özüm bədbaxtam, səni xoşbaxt edirəm. Görünə gözəl güllərdir, sevinmadığım günləri görəndə. Bunu ilə bax, sənə görünə gözəl güllərdir. Yox, darıxıram onu, yamanca. Aa, niyə darıxırsan? Gələcəm də mən sənin yanında. Aç qalma. Yox, aç qalmıram ki. Aç qalma. Sən aç qalma, yaxşı. Sağ ol. Məncə o hiss elədi ki, sən onun qızısın. Xahiş edirəm səndən onu təkrar. Sadəcə onu deyirəm ki, həyat çox qısadır. Sevdiklərinizi qoruyun. Onlara daha sıx-sıx bağlanın. Bitirməmək üçün.